Bilmirəm, bu nəyin narahatlığı, nəyin təlaşıdır, niyə belə? Elə bil, sevimli bir oyuncağı əlindən alınmış uşaq kimi. Sanki bir səhrada tənha ağaca, hər ötən kölgəmdə nəfəsin dərdi. Dindirsən, hönkürüb ağlayacağım. Nə yaman dərdimiş, dəyərsiz dərdi. Daha nağıllarda qaldı məhəbbət. Sevgim göy qədərdi, deyən aldadır. Gedib göylərə də çıxıb xəyanət. Bax, hər gün səmadan bir ulduz axır. Qanayır qəlbimin qaysağı hər gün. Ana o dost tanış, yaramı sarsın. Hamı əhv etdirir bir yolla özün. Bəs mənim özümü kim bağışlasın? Bəs mənim özümü kim bağışlasın?